Ukrayna qüvvələrinin Rusiyanın Kursk vilayətində itkiləri 2640 nəfərə çatıb. Son 24 saatda Kurskda 340 Ukrayna hərbçisi həlak olub, 19 zirehli texnika vasitəsi məhv edilib. Bu barədə Rusiya Müdafiə Naziri məlumat yayıb. Kursk vilayətinin sərhəd rayonlarından bugünə kimi 9500 insan təxliyə olunub. Onlar müvəqqəti sığınacaqlarda yerləşdiriliblər. Rusiya Fövqəladə Hallar Nazirliyinin avtomobil karvanları son 24 saatda vilayətə 360 ton humanitar yardım daşıyıb. Ruslar bugün Kursk vilayətinin Krupets yaşayış məntəqəsini azad etdiklərini bildiriblər. Bir neçə rayon istiqamətində Ukraynalıların Rusiyanın içərilərinə doğru irəliləməsinin qarşısı alınıb. Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Aleksandr Sırski isə Prezident Volodimir Zelenskiy hesabatında Kurskda 35 kilometr irəlilədiklərini, ümumilikdə 1150 kvadrat kilometr ərazisi olan 82 yaşayış məntəqəsini nəzarətə aldıqlarını bildirib. Sırskin sözlərinə görə, Kursk vilayətinin işğal olunmuş hissəsində general-mayor Eduard Maskalyovun rəhbərliyi ilə Ukrayna Silahlı Qüvvələrinin qərargahı yaradılıb. Ukrayna qüvvələrinin Rusiyanın Kursk vilayətində Britaniyadan aldıqları Challenger tanklarından istifadə etdiyi məlum olub. Britaniya Müdafiə Nazirliyi Ukrayna qüvvələrinə Rusiya ərazisində Britaniya tanklarından və silahlarından istifadə etməyə icazə verib. Lakin uzaq mənzilli Storm Shadow raketlərinin istifadəsinə qadağa isə hələ də qüvvədə qalır. 2022-ci ilin fevralında müharibə başlayandan bəri Britaniya Ukraynaya 7,6 milyard funt sterling dəyərində hərbi yardım ayırıb. Ötən il bu yardım çərçivəsində Ukraynaya döyüş tankları, zirehli maşınlar, havada müdafiə sistemləri, elektron avadanlıqlar və artilleriya silahları verilib. Zümrüd Hüseynova, Vüsal Qaraca, ATV Xəbər.